Bu il tədrisə ölkə xaricində başlayanlar da az olmayacaq. Elə isə gəlin görək, onlar hansı qaydaları bilməlidir? Universitetin hansı şəhərdə yerləşdiyini, hansı ölkədə və bu ölkənin ümumiyyətlə iqlimi necədir, ona uyğun olaraq birinci çantasını ona uyğun geyim əşyalarını qoymalıdır. Və sonradan isə həmin o mühitdə artıq ilk dəfə havalimanında enərkən onu nə gözləyir, gedəcəyi yerə, məkana, ev ünvanına necə çatmalıdır, bunların qaydasını bilməlidir, nəqliyyat kartını haradan almalıdır və yaxud da hansı nəqliyyatdan istifadə edərək qalacağı yerə gedib çatacaq, yataqxanaya mı, yoxsa evə necə gedib çatacaq, açarını necə götürəcək, bu evə necə daxil olacaq, hətta bu xırdalıqlarına qədər onu əvvəlcədən bilməsi məsləhətdir və bu istiqamətdə də biz tələbələrə yardımcı oluruq. Bu haqda qısa məlumat aldıq. Bəs xaricdə təhsil almaqda çətinlik çəkib, ölkəmizə geri dönənlər olub? Təcrübəmizdə olub ki, tələbə Alman dilində təhsil almalıdır Alman universitetində, lakin ətraf mühiti sadəcə türk tələbələr olduğu üçün və yaxud da ki, rus dilli tələbələr olduğu üçün Alman dilini inkişaf etdirə bilməyibdir və universitetdə də lazımı uğurları əldə edə bilməyibdir. Artıq o alışa bilməyib və dilin də inkişafına bir dəstək mühiti olmadığı üçün və düşünüb ki, artıq oxuya bilməyəcək. Çox çətindir və bu səbəbdən 4-5 aydan sonra artıq həmin ölkəni tərk edib geri qayıdıb. Gedəcəyimiz ölkədə ən önəmlisi həmin ölkənin dilini, mədəniyyətini mütləq şəkildə tanımaqdır. Artıq bildik ki, bu məsələdə diqqətli olub, mütəxəssis məsləhəti almaq mütləqdir.